Ötən ay aramsız yağan yağışlar şimal-qərb bölgəsində bir sıra fəsadlara yol açıb. Dağ çaylarında suyun səviyyəsinin artması yaşayış məntəqələrini təhlükə altında qoyub. Yaşayış məntəqələrini və əhalinin əkin sahələrinə növbəti yarana biləcək sel sularından qorumaq üçün təhlükəsizlik tədbirlərinin görülməsi vacibdir. Elə bu məqsədlə Zaqatalanın ən təhlükəli çaylarında qabaqlayıcı tədbirlərə başlanılıb. Ayın 14-dən 15-dən operativ tədbirlər nəticəsində rayonun idarəmizin və Merosel idarəsinin mövcud texnikasından istifadə etməklə problemləri aradan qaldırmağa çalışmışıq. Deməli, eyni zamanda rayon icra hakimiyyəti başçının tapşırığı ilə bizə kömək gəlib. 5 texnika rayonlardan, Şəkidən, Beyləqandan, yəni rayonlardan, Qaxdan texnikalar gəlmişdi bizə köməyə, torpaq fallarının vurulmasına əsasən. Yəni o gündən bugünə qədər deməli işimizi elə qurmuşuq ki, Zaqatala rayonu arasında keçən ən iri çayda, deyək ki, Muxar çayda 3 ədəd iri texnika işləyir. Yəni bu su çıxmışdı, Bakı magistralının şossesində çıxmışdı. O torpaq vallar vurulub hazırda, orada heç bir təhlükə yoxdur. Mənbəyini Böyük Qafqasra dağlarından götürən Muxaq çayı Zaqatala rayonu ərəsindən keçən və dağıdıcı gücə malik çaylardan hesab olunur. Əsasən yaz və payız fəslində çayda suyun səviyyəsi artır, əksər hallarda isə bu hal sel gəlməsi ilə müşahidə olunur. Avqust ayında yağan güclü leysan yağışlar Tala çayında da bir sıra fəsadlar yaradıb. Rayonun Höytala, Vöhtala, Dar Doqqaz kəndlərində evləri və əkin sahələrinə su düşüb. Hazırda həmin ərazilərdə də texnikalar növbəti dəfə yarana biləcək təhlükənin qarşısını almaq üçün işlər görür. Hal-hazırda biz Zaqatala şəhərin mərkəzində keçən deməli Cilban çayı yanındayıq. Deməli bu Cilban çayı rayon ərazisindən keçir. Eyni zamanda Bəhməz çayı, Mizqar çayı bunlar şəhər ərazisinə, şəhər təsərrüfatına çox böyük ziyan verir. Deməli Zaqatala Danaşı magistralının deməli bu orada bizim deməli həm Mizqar, Bəhməz çayı ikisi orada birləşir. Çox böyük təhlükə əmələ gəlmişdi. 7 kilometr uzunluğunda biz orada deməli torpaq val vurmuş hazırda orada işlər yekunlaşıb. Hazırda şəhər arasında işləyirik. Qeyd edək ki, artıq bir neçə ildir Muxaq çayı sahilində kəndlərin seldən mühafizəsinin təmin olunması məqsədilə geniş miqyaslı sahil bərkitmə işləri aparılır. Bölgədə yaşayan yaşlı insanların sözlərinə görə 1963-cü ildən bu vaxta qədər heç vaxt belə güclü yağışlar və dağıntılar qeydə alınmayıb. Cabrı Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.